Sosial şəbəkələrdə Azərbaycanda elektrik enerjisinin qiymətinin artırılacağı ilə bağlı iddialar yayılıb. Xəbərlərdə bildirilir ki, qiymətin artılması ilə bağlı Azərışığı Tarif Şurasına müraciət edib. Məsələ ilə bağlı açıqlama verən Azərışık açıq səhmdar cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Vaqif Aidın oğlu məlumatı təxsib edib o yayılan informasiyanın həqiqətə uyğun olmadığını bildirib. Azərışığı açıq səhmdar cəmiyyətinin qiymət artımı ilə bağlı rəsmi şəkildə tarix şurasına heç bir müraciət etməyib. Sosial şəbəkələrdə və bəzi kütləvi informasiya vasitələrində yayılan xəbərlərin heç bir əsası yoxdur deyə Azərışığı rəsmisi deyib. Qeyd etdik ki, hazırda elektrik enerjisinin qiyməti 300 kilovatadək 7 qəpik, limit keçdikdən sonra isə 11 qəpik hesablanır.